şirinli, acılı ömür keçmişəm. Olanı deyirəm, eyvallah. Yaxşını yamandan görüb seçmişəm. Nazif, evli eşikliyəm qardaş, var işim, peşəm. Amma ağzımın ləzzəti anam gildədir. Ölüm yatağında can veren zaman, ölüm yatağında can veren zaman, dursan başın üstte min tebib olmaya. Bir alqış da bizim bu oxuyan xanıma gəlsin də, Ülviyə xanıma, bu gözəl səsə, məlahətə gəlsin. Küskünəm, balanam, göz gezdirib ahtaran zaman, bil ki mən loğmanı gezdirəm ana, əzablı canına qurbanam. Canay. Yaşa! Neçə ataya da, neçə anaya da anam anadır. Aç, aləm bir yanadır, o bir yana. Anam açan süfrədə, şorda, baldadar, ağzımın ləzzəti anam gildədir. Ürək ağrısına hey dözə-dözə, duranda nadanla hərdən üz-üzə bir səs eşidirəm. Oğul gəl bizə, dizimin taqəti anam gildədir. Ağzımın ləzzəti anam gildədir. Yalvarram ocağa değmeyin, ocaqda anam çörək bişir. Özü də bilmədən özəlleriyle, özü də bilmədən özəlleriyle neçə arzu istəyir, dilək bişirib ana canana qurbanam sana. Ama vallahi atalardan deməsəm ömrümü, özümü ömrü boyu bağışlayan var ama anamız buradadır. Yaşayan atalara Allah can sağlık versin. Dünyasını dəyişənlərə Allah rəhmət eləsin. Bilirsən mi, ata kimdir əzizim? Sən onu atasız olandan soruş. Körpəkən hər yerdə boynunu büküb, hər şeyə tamarzı qalandan soruş. Əyninə bir nimdaş paltar giyəndə, tapdığı tikəni xəlvət yeyəndə. Ay Niyaməddin, kimsə atasına ata deyəndə gözləri bulud təhd olandan sorur. Yaqub oğlu, ağlayanlar bir gün gülər, atasız böyüyən göz yaşını silər. Atanın yerini kim verə bilər? Sən onu öz doğma balandan soruş. Sizə əziyyət verib bir gürültülü alqışı da atalar üçün istəyəcəm. Qeyrətli atalar üçün.